Hər vaxtınız xeyir olsun. Yeni bir Kubcalı həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. 6 otaqdan ibarətdir. 2 sotdan inşa olunub. Sənəd həm evin, həm torpağın kupçasıdır. Allah rahat şəkildə də qeydiyyata düşə bilərsiniz. Qazı, suyu, işığı daimidir. Yerləşmə yeri də Zabrat Məhəmmədi yoludur. Həyətə də 2 maşın rahatlıqla daxil olur. Tam təmirli evdir. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Solda mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Reşetkalarına dək qoyulub və qonaq otağı. 5-in 7-dir qonaq otağı. Dəhlizin sonunda solda hamam və sanitar qovşağı ayrı-ayrılıqda. Yataq otağı. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Bu qapıdan eyvana çıxış var. İkinci mərtəbədə 3 yataq otağı, hamam, sanitar qovşaq, qonaq otağı, eyvan və dəhliz yerləşir. Solda bir otaq, daxilində də hamam və sanitar qovşağı. İkinci yataq otağı. Üçüncü, bura qonaq otağı. Bu qapıdan da eyvana çıxış var. Və burada üçüncü yataq otağı. Ev yerləşir Zabrat Məhəmmədi yolunda. 2 sotda 6 otaq, sənəd kupça, qiymət 138 min manat. Real alıcıya da indirim mümkündür. Qiyməti yenidən qeyd edim, 138 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub.